Salam, sabahınız xeyir olsun. Lider televiziyasının çox dəyərli izləyiciləri. Bugün çox gözəl səhərimiz açılacaq. Çünki bayram günlərini yaşayırıq. Mən ilk əvvəl istəyirəm ki, sizləri salamladım. Bütün sabahlarınızın xeyirli, uğurlu açılmasını dilədim. Və çox dəyərli qonaqlarımızı salamlayıram. Sabahınız xeyir olsun. Respublikamızın xalq artisti, Şöhrət Ordeli Profesor Mənsum İbrahimovun əvəzsiz səsi ilə səhərimiz açıldı. Sabahınız xeyir olsun və Respublikamızın əməkdar artisti. Milli Konservatoriya Universitetləri İlçin Həşmov və Elnur Əhmədov. Sabahınız xeyir olsun. Buyurun, zəhmət olmasa, gəlin həm söhbət olaq. Bugün çox gözəl verilişimiz olacaq. Çox gözəl, çünki qonaqlarımız var. Bir daha sizləri salamlayıram. Xoş gəlmişsiniz. Bizim çox dəyərli sənətkarlarımız. Doğrudan da sizin üçünüzü bir-birinizdən ayırmaq, inanın ki, günahdır. Elə tamaşaçılarımız var ki, ümumiyyətlə deyirlər ki, biz onları haradasa tək-tək görəndə heç cür, yəni, alındıra bilmirlər. O qədər ki, bərabər olmuşsunuz, Allah sizi qorusun və hamımızın birliyinə görə çox gözəl bayram günləri yaşayırıq. İlk Avropa oyunları vətənimizdədir, Azərbaycanımızdadır. Allah bizə hər zaman gözəl günlər, uğurlar, qələbələr qismət eləsin. Buyurun, Mənsum müəllim. Siz də məşəl daşıyanlardan biri olmuşsunuz. Buyurun. Öncə tamaşaçılara salamlayıram. Sabahları xeyir, günlər uğurlu olsun, əlbəttə ki. Artıq bayramımız başlayıb təbii ki. Ölkəmiz bütün bayram içərisindədir. Çünki ilk Avropa oyunları artıq Bakımızda start verildi, başladı, açılış oldu və artıq yarışlar başlayıb. Təbii ki, ölkəmiz üçün uğurlu və xeyirli olsun demək istəyirəm. Və mənim üçün çox önəmli bir iş də budur ki, mən də o hadisənin, tarix hadisənin içində oldum və məşəl daşıyıcılarından biri oldum. Bəli. Və ayın 7-sində o komandanın içində mən də vardım. Milli parkımızda, bulvarımızda, o geyimlə, o məşəli təbii ki, daşımaq mənə də qismət oldu. Mən sizə deyim ki, Salah xanım, çox belə qürur verici bir işdir. O hissi keçirmək çox, çox belə maraqlı hissdir ki, təbii ki, o ölkəmizin bütün cəmiyyətinin, bütün zümrələrini, ölkəmizin prezidentindən tutmuş, birinci xanımından, bütün zümrələrdən tanınmış insanlar, müharibə veteranları, sənət adamları, idmançılarımız, rəssamlarımız, aktyorlarımız, o deməli bir milli birlik simvolu o, elə bir ki, oldu. Çünki bütün zümrələr birləşdi burada. Xalqımızın simvolik birliyini göstərdi təbii ki. Mən təbii ki, ölkəmizin prezidentini təbrik edirəm, birinci xanımımızı, Mehriban xanımı, bütün xalqımızı ürəkdən təbrik edirəm ki, çox tarixi bir hadisədir. Azərbaycan bugün bir tarix yazır, yeni bir tarix yazır. Xeyirli uğurlu olsun. Amin. Buyurun, sabahınız xeyir olsun. Xoş gəlmişsiniz. Çox sağ olun, təşəkkürümüzü bildiririk. Çox gözəl bir gündə bizi dəvət etmişsiniz. Əlbəttə, hələ bu çox müzakirə olunacaq ki, Azərbaycana Avropa oyunları, ilk Avropa oyunları nə gətirdi, nə verdi və nə verəcək? Mən elə başa düşürəm ki, xalqımız üçün, dövlətimiz üçün, dövlətçiliyimiz üçün, müstəqilliyimiz üçün ümumiyyətlə çox şey verir və verəcək. Bilirsiniz, tarixdə ilk dəfə olaraq bu oyunlara ev sahibliyi eləmək, bu özü böyük bir hadisədir Azərbaycan xalqı üçün. Bu bizim üçün çox önəmlidir və qiymətlidir. Bilirsiniz nəyə görə? Çünki biz bir xalq olaraq, dövlət olaraq, biz bir müstəqil bir ölkə olaraq artıq dünyaya bəyan edirik ki, Avropanın ilk oyunları birinci dəfə bizdə keçirilir. Bu artıq imzadır. Bunu Azərbaycan dövləti etdi. Azərbaycan dövləti ilə sıx bir yerdə Azərbaycan xalqı etdi. Və güman edirəm ki, bu oyunlar çərçivəsində Azərbaycan bayrağı hələ çox dalğalanacaq. İnşallah. Və biz o uğurları özümüz idmançılarımızdan gözləyirik. Bütün xalqımızı çağırıram ki, buradan hər bir kəs gedək idmançılarımıza, necə deyərlər, dəstək olaq, onları güc alsınlar bizdən və mənə başa düşürəm, həm də eyni zamanda bu bir səmimi, dostluq, əminəmanlıq, sülh bir mərasimidir və təbrik edirəm bütün xalqımızı. Təşəkkürümüzü bildirik. Ünlü müəllim, sabahınız xeyir olsun. Xoş sabahınız xeyir olsun, Vüsalə xanım. Mən də öz növbəmdə televiziya tamaşaçılarına sabahınız xeyir olsun deyirəm. Bütün xalqımızı təbrik edirəm bu bayram münasibətindən. Dünən həqiqətən möhtəşəm bir açılış oldu. Biz hər birimiz o stadionda açılışı izlədik. Bir azərbaycanlı olaraq bir qürur hissi keçirtdim ki, həqiqətən də həmişə mən bu sözü dəfələrinə qeyd eləmişəm ki, Avropa ölkələrində, digər başqa ölkələrdə olanda, bir beynəlxalq festivalda olanda mı deyim, həmişə həsrətlə baxırdım ki, deyirdim, nə olardı ki, kaş bizdə də belə bir beynəlxalq səviyyəli tədbirlər keçirlərdi. Çox şükürlər olsun Allaha, bugün Azərbaycanımız o qədər qüdrətli, o qədər, yəni, belə deyək də,
dünyaya səs salan bir ölkədir ki, bu günlərim artıq Avropa oyunları ilk olaraq dostlarım qeyd elədiyi kimi Azərbaycanda keçirilir. Mən də buna çox sevinirəm. Dövlət başçımız İlham Əliyev cənabları başda olmaqla bütün xalqımızı ürəkdən təbrik edirəm ki, həqiqətən böyük bir bayramdır. Xalqımız bu gün böyük bir bayramı qeyd edir. Bəli, gözəl günlər yaşayırıq. Çox sevindiricidir. Hamımız qürur duyuruq, hamımız sevinirik. İnşallah ki, daha da gözəl günlərimiz olsun, qələbələrimiz olsun hər zaman və hər bir sahədə olduğu kimi, bizim bildiyimiz kimi, biz hamımız artıq bilirik, hər bir sahədə olduğu kimi mahnılar bəstələndi, Avropa oyunlarına həsr olundu və sizin layihəniz olan Gəncləşən Muğam da inşallah ki, bu ayın 18-də, buyurun zəhmət olmasa göstərək afişanı, bu ayın 18-də sırf Avropa oyunlarına həsr olunur. Bəli. Bəli, Mənsum müəllim indi danışacaq bu barədə. Gəncləşən Muğam layihəsi. Bu Heydər Əliyev sarayında. Təbii ki, bu bizim üçün bu layihə 5-6-cı dəfədir biz bunu eləyirik. Bizim bir belə müştərək layihəmiz var dostlarımın. Gəncləşən Muğam adlı. Amma bu dəfəki layihəmiz sırf bu ilk Avropa oyunlarına həsr olunur. Burada əvvəllər daha geniş elirdik. Yəni burada bütün ustadlarımızın tələbələri falan. Amma bu dəfə sırf öz tələbələrimizdən eləmişik. Sırf gələn qonaqlar üçün, təbii ki, bir də ölkəmizin təbii ki, tamaşaçıları üçün hər kəs dəvətlidir, buyurub gəlib baxa bilər, izləyə bilər. Çox maraqlı bir proqramdır və orada təbii ki, sənin də gözəl bir mahnın var, Sarı Gəlin mahnısı ki, çox bir önəmli bir mahnıdır və o da təbii ki, mən inanıram ki, uğurlu olacaqdır. İnşallah. Və çox gözəl Muğam müsabiqəsinin laureatları, diplomatları, yeni səslər. Mən ayın 18-i bütün tamaşaçıları dəvət edirəm. Heydər Əliyev sarayının saat 19:00-da gəlib möhtəşəm bu konsert izləsinlər. Və eyni zamanda ayın 20-sində isə opera və balet teatrımızda Dahi Üzeyir bəyimizin Şərqin ilk operası olan Leyli Məcnun operası mənim tərəf müqabiləm isə Nəzakət xanım təmir olacaq. Sabahın xeyir olsun, salamlayıram Nəzakət xanım, gözəl sənətkarımızı. Yəni bu iki böyük tədbiri sırf siz bax bu oyunlar üçün biz yəni hazırlayırıq ki. Bəli, həsr etmişsiniz. Bəli. Çox gözəldir. Mən o məşqlərin içindəyəm. Bizim gözəl konsertimizdə olan məşqlərin, yəni hamı həyəcanlıdır, hamı həvəslə hazırlaşır və mən tamaşaçılarımıza bildirmək istəyirəm ki, mən özüm də ailəm üçün 15 bilet indidən almışam. Çünki qorxdum ki, sonra biletlər satılıb qutarar. Bu mənim ilk yəni konsertdə olan yəni ilk çıxışımdır. İstəyirəm ki, doğmalarım da mənimlə bərabər olsun. Əziz tamaşaçılarımız, çox maraqlı söhbətimiz və Mənsum müəllimin əvvəlsiz ifası, Elçin müəllimin, Elnur müəllimin gözəl musiqisi səslənəcək amma reklamlardan sonra. Axtararsınız, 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 axtararsınız.
vətəndir vətən. Nə duman görəcəyəm alım neçə. Gözəllər gözəlim vətəndir vətən. Nə duman görəcəyəm alım neçə. Məni kərvan kərvan bəlalı keçən. Aylar da illər də axtararsınız. Aylarda yerlərdə axtarsınız. İlk bahar çağında, İsa bulağında, Araz qırağında, nəğməni dillərdə axtarsınız. İlk bahar çağında, İsa bulağında, Araz qırağında, sonalı göllərdə axtarsınız. Axtararsınız, axtararsınız. Eşq olsun, təşəkkürümüzü bildiririk Mənsum Məmmə və bu gözəl sənətkarlara. Buyurun, zəhmət olmasa və mən əminəm ki, siz də tamaşaçılarımız televiziya qarşısında mənim kimi yəni alqışladınız, zövq aldınız. Çünki bu əvəzsiz səs, əvəzsiz sənət, bənzərsiz bir səs, böyük bir xoşbəxtçilik. Doğrudan da Mənsum Məmmənin səsi tamamən mən tamaşaçılarla da yəni münasibətdə oluram və mənə sosial şəbəkələrdən də yazıb göndərirlər. Ümumiyyətlə xalqımızın gözəl günlərində də yəni bərabər oluruq və deyirlər ki, niyə Mənsum müəllimin sən tələbəsisən də? Sən məndən soruşurlar ki, belə çox qəribə səsdir. Elə bir ki, sanki belə gözəlliyin içindədir. Cingiltili səslər biraz yorur adam. Sözün düzü mən özüm yoruluram biraz. Çox cingiltili. Elə bir ki, qulağı deşir səs. Amma o qədər yumuşaqdır və zildir. Çox ürəyə yol tapandı. Hədsiz dərəcədə. Nə bilim, bu özü böyük bir Allahın verdiyi bir gözəllik, xoşbəxtçilikdir də. Sağ ol, Salim. Mən tamaşaçılara təbii ki, həmişə təşəkkürümü bildirirəm ki, biz çalışırıq ki, həmişə o hazırladığımız hər hansı bir mahnını ya muğamı təbii ki, tamaşaçıların zövqünü oxşasın. Çünki bu sənət elə bir sənətdir ki, nə qədər çalışırsan, azdır yəni. Bəli. Mən həmişə sizə deyirəm, tələbələrimə də həmişə hər zaman deyirəm ki, bunun bəlkə də bir 50%-dən çoxu bəlkə də elə zəhmətdir. Daha çox zəhmət çəkmək lazımdır. İdmandır. Mən elə yeri gəlmişkən elə idman yarışları gedir. Bizim sənətimiz, mən həmişə idmanla müqayisə edirəm. Ona görə ki, hər zaman formada olmaq üçün hər zaman çalışmalısan, hər zaman mütaliə eləməlisən, hər zaman öz üzərində işləməlisən. Bir həftə bəzən görsən ki, bir istirahətə gedirsən bir yerə, elə bir ki, xamlayırsan. Sanki belə bir az kənarda qalırsan. Biraz özün elə bir ki, insan elə bir ki, qıraqda qalır. Bu həqiqət belədir. Hər birim üçün, istər instrumental ifa üçün, istər səs üçün yəni. Sanki elə bir səs də xamlayır. O gün hər gün çalışmaq lazımdır, hər gün və hər gün. Yorulmadan. Yorulmursunuz ümumiyyətlə, Allah da Allah güc verir insana. Geçin mənim. Yeni layihələr varmı? Bax, gəncləşən muğamımız olacaq inşallah. Təbii ki, ilk Avropa oyunlarına həsr olunub. Leyli Məcnun Opera və Balet Teatrında əziz tamaşaçılarınız gedin, izləyin. Çox möhtəşəmdir. İnşallah ki, olacaq. Ümumiyyətlə, sizin özünüzün başqa layihələr. Bax, solo konsert gözlənilir. Mən özüm şəxsən bir tamaşaçı kimi dörd gözlə gözləyirəm ki, nə vaxt Mənsum müəllimin solo konsert olacaq. Əlbəttə ki, birinci növbədə biz fikirləşirik ki, yəni
payız aylarında bir yaxşı bir tədbirimiz olmalıdır. Onu da indidən açıqlamayaq. Çünki o bir sürpriz olaraq tamaşaçılar üçün qalsın. Deyək bir təxminən bir elə eşidirəm ki, Mənsum müəllimin 55 yaşı tamam olacaq. O münasibətlə ola bilsin ki, bir nəsə bir tədbir olsun. Yəni belə planda var. Yəni artıq bunu biz müzakirə eləmişik. Təxminən formatını fikirləşmişik. Allah nəsib eləsin inşallah. Can sağlığı arzu edirəm Mənsum müəllimə. Əlbəttə ondan əlavə bizim yəni bir yaradıcılıq işimizdə ən önəmli qarşımıza məqsəd qoymuşuq ki, yeni diskimizin artıq bitirək. Çünki tamaşaçılar o mahnıların toplumunu bir yerdə istəyirlər. Hə, çünki artıq biraz məsafə oldu. O da bilirsiniz işlərin çox olmağından gəlir. Nəyə görə həm opera teatrında tez-tez tamaşalar, sonra Mənsum müəllim bilirsiniz münsiflər heyətinin üzvü kimi muğam müsabiqəsində iştirak edirdi. O uşaqlar ora hazırlaşması. Mən onu deyim ki, Mənsum müəllim həm də ifaçı kimi onun ifaçılığına təsir edir. Yəni həqiqətən onun üçün bütün enerjisini aparır. O tələbələrlə işləməyin müəllimlik adını bu statusu qazanmaq elə bir deyil ki. Çünki o bütün bilirsiniz bir canlı qoyur yaxşı mənada. Yəni o bütün fikrini, bütün zehnini, bütün əməyini o uşaqlara həsr edir. Onda da görürsən ki, oturub yaradıcı iş görüb, axtarıb nəsə fikirləşməyə görürsən ki, enerji tapmaq çox çətindir. Amma baxmayaraq eləyirik. Çünki tamaşaçılar da yeni bizdən mahnılar, yeni muğamlar gözləyirlər. Bunu da eləməliyik. O baxımdan fikirləşir ki, diski tamamlayaq. İnşallah. Bax, belə bir proses gedir. Görək inşallah. İnşallah. Buyurun, Elnur müəllim fikirlərinə davam edin. Dostlarımın fikirlərinə mən də bir əlavə olaraq bir şey deyim ki, Salih xanım, siz də bilirsiniz, bizim bu simfonik muğam layihəmiz. Bütün dünyada, yəni bizim bütün konsertlərimiz keçirilir. Yalçın müəllim rəhbərliyi ilə efir vasitəsilə xalq arasında professor Yalçın müəllimə salamlayırıq. Bu layihəmiz bildiyiniz kimi Latviyanın Liepājas simfonik orkestri ilə, yəni lentə alındı. İnşallah yaxın günlərdə, bu ilin yəqin ki sonuna qədər xarici ölkələrin birində o diskimizdə, yəni simfonik muğam diskimizdə işıq üzü görəcək. Orada istəyirəm onu da qeyd edeyim ki, yəni tamaşaçılarımız üçün maraqlı olar. Niyazinin Rast simfonik muğamı, Vasifat Gözəlovun Seca simfonik muğamı və bir də Qarabağ Şəhər Oratoriyası o diskdə işıq üzü görəcək. İnşallah, inşallah. Çox gözəl. Mənim üçün də heç yəni sürpriz oldu. Mən də indi öyrəndim. Yəni bu albomda digərləri kimi heç seçilməyəcək. Yəqin ki onlar qədər maraqlı olacaq, daha da gözəl olacaq inşallah. Mən gəncləşən muğam layihəmizdən danışmaq istəyirəm bir daha. Mənsum müəllim bayaq qeyd elədi ki, digər gəncləşən muğamın layihələrində neçə olub bu vaxta qədər? 5. 5 olub artıq. 5 olub. Bu 6-cıdır. Digər başqa ustadlarımızın da tələbələri yer almışdı. Yəqin ki bu dəfə zamanın azlığından nəzərə alınıb. Hamısı. Nə qədər nəzərdə tutulub? Bundan öncədəkindən biz 50 ifaçı çıxartmışdıq səhniyə. Aha. 50 xanəndə. Haradasa bir 15 ya 16 üçlük tarkamança ifaçı çıxartmışdıq. Həm burada təkcə xanəndələr yox, eyni zamanda tarkamança ifaçılarını da çıxardıq. Bəzən görürsən ki bizim neçə layihəmizdə elə orada üçlüklər bir-birini tapıblar, artıq başlayıblar üçlük şəklində fəaliyyət göstərmək. Yəni bu da çox önəmlidir. Bir-birinə artıq iş birliyi yaranır, bir-birinə təkliflər gəlir. Yəni çox yaxşı mənada ki, gənclərimiz artıq bir yerdə üçlük halında, təbii ki, biz də baxırıq onlara, dəstək oluruq, məsləhətlərimizi veririk. Bu dəfə isə təbii ki, sırf öz tələbdir. Çünki həm vaxt, zaman etibarilə, zaman da azdır. Yəni hardasa bir fasiləsiz bir konsert olacaq. Hazırsa 1 saat yarım, 1 saat 20 dəqiqə bu qədər. Ona görə də düşünmüşük ki, biraz yığcam olsun, amma təbii İnşallah. Ki daha maraqlı proqram. İnşallah. Burada hər şey yəni muğam, xalq mahnıları, zərb muğamlar, duetlər. İnşallah. Məşhur mahnılar. Çox gözəl olacaq. Çox gözəl olacaq xalq mahnılarımız. Çox ciddi hazırlıqla gedir və qeyd edelim ki, elə biz Milli Konservatoriyamızda məşq eləyirik. Və yeri gəlmişkən deyim ki, demək olar ki, elə bütün o iştirakçılar hamısı Milli Konservatoriyanın müəllimləri, tələbələri, yetirmələridirlər yəni. İnşallah hamınızı dəvət edirik və indi istəyirəm ki, çox dəyərli sənətkarlarımızdan xahiş edeyim daha bir növbəti nəğmə səslənsin bizim üçün, zəhmət olmasa. Buyurun, zəhmət olmasa. Əziz tamaşaçılarımız, mütləq biletləri əldə edin. Elə də baha qiymətlə deyil, çox münasib qiymətlərlədir. Məsələn, buyurun, gözəl bir mahnı gələcək sizdən, zəhmət olmasa buyurun. Çox münasib qiymətlərlədir, hamının yəni cibinə uyğundur. Gedin, alın, gəlin, dinləyin. Çox gözəl olacaq, çox möhtəşəm olacaq. Çünki orada sənətkarların imzası var. Belə gözəl sənətkarların imzası olan tədbir çox gözəl olacaq. Müzik
mehriban ola.
çox gözəl idi, çox möhtəşəm idi. Buyurun, zəhmət olmasa, gəlin, əyləşin. Mənsum müəllim, bax, məşəl daşıdınız. Mən izlədim, inanın ki, bir-bir açdım. Şükür Allaha ki, sosial şəbəkələrdə hər şeyi paylaşırlar. Çox gözəl idi. Gördüm ki, bütün məşəl daşıyanlar sevinç və həyəcan bir-birinə qarışmışdı. Çox gözəl bir hissidir sizin də şəkillərinizi. Yəni, izlədim. Sosial şəbəkədən çox xoş idi, çox gözəl idi. Çox maraqlanlar idi. Bax, mən bizə bir anı deyim. Cənab prezidentimiz məşəli müharibə veteranı 93 yaşlı Fatma xanıma götürdü. Bilirsiniz, bu nə demək? Yəni, ən yaşlı bir insanın, yəni, Böyük Vətən müharibəsinin veteranı. Arif Babayev, Can Ələkbərov, Ramiz Quliyev, Alim Qasımov, Nəzakət Teymirova, Aygün Bayramova, yəni bütün gözəl aktyorlarımız, Səkinə xanım İsmailova, İlhamə Quliyeva, hər bir kəs estafeti bir-birinə verdikcən, hamı da eyni geyimdə. Biz insanlarda bir əhval ruhiya vardı. Bir, doğrudan da bir İçdən bir qürur hissi ki, doğrudan mən bu müstəqil Azərbaycanın vətəndaşıyam. Bizə bir bax vardı, məsələn, mən o dövrdə görmüşəm, biz bir Sovetlər ölkəsinin bir vətəndaşı kimi bir yerə gedirdik. Belə sıxıla-sıxıla, baxırdıq Sovet bayrağına, bu bizim bayrağımız, Leylin babamız, nə bilim falan. Amma bugün bizim öz babamız da var, bugün öz bayrağımız da var, öz himnimiz də var. Bilirsiniz, bu çox önəmli bir şeydir, həddindən çox önəmli bir şeydir ki, bu insana qürur verici bir hadisədir, yəni sözün əsl mənasında. Çox gözəldir və mən izlədim, hətta heç bir zaman həyəcanlanmayan ulduzlarımız var ki, onlar yəni səhnədə çox sərbəstlər, heç zaman həyəcanlanmırlar, amma məşəl daşanda onlar həyəcanı yəni hiss olunurdu. Yəni bu da çox gözəldir, çox sevindiricidir. Bilirsiniz, bu ətrafında idmançılar qaçırdı hər tərəfdə. Çəkiliş qrupası vardı, çox böyük bir 15-20 nəfər. Ətrafda insanların seli. Yəni, bu özü bir insanı bir doğrudan da həyəcanlandırdı ki, yaxşı mənada hər kəs sənə müşahidə edir. Tamaşaçıların da alqışı. Tamaşaçıların alqışı, bayrağımız dalğalanır. Hər yerdə insanlar Azərbaycan deyə qışqırırlar. Yəni, bu çox önəmli bir şeydir ki, doğrudan Elçin bəyək bir gözəl bir söz dedi, bu bizim ölkəmiz üçün çox önəmlidir. Ölkəmizin inkişafı üçün, ölkəmizin gələcəyi üçün. Çünki Azərbaycan balaca bir dövlətdir də. Amma bugün Azərbaycan artıq dünya dövlətləri arasında öz layiqli yerin tutmaqdadır. Bəli. Artıq bizim hesablaşırlar. Vaxt vardır ki, bizim ölkəmiz tanımırlar. Amma bu günləri Azərbaycan deyəndə bir neçə ölkədə bir yerdə olmuşuq. Bəli, bəli, doğrudan da. Artıq harda adı çəkilirsə, elə Pekində sonuncu bizim səfərimizdə hər kəs necə qarşılayırdı yəni musiqimizi, bayrağımızı, yəni bizim ölkəmizin adı gələndə yəni. Nəsim əmi, sözünüzə qüvvət. Heç yadımdan çıxmaz. Bu yaxınlarda Pekində bir yerdə səfərdə olanda orada siz yox idiniz. Biz ikimiz Elnurla bir adam vardı, onunla söhbət edirdik, Çin vətəndaşı idi. Dedi ki, hardansa siz belə danışırsınız, türklərə oxşuyub. Dedim, bəli, biz türkük, əslən türkük, yəni türk dilli xalqı, amma Azərbaycandır. Hə, bildim. Xəzər dənizinin böyründə mən ona xəritədə belə lupa ilə baxıram. Çünki özləri çox böyükdür. Dedim, sən ona lupa ilə baxa bilərsən, amma birinci Avropa oyunları bizdə keçilir. Əla, təşəkkürümü bildirirəm və əziz tamaşaçılarımız, söhbətimiz davam edəcək. Çox gözəldir sənətkarlarımızla, amma bizim bir video çarxımız var, izləyək, daha sonra səhər çarxımız davam edir. Multivarka kimi tanıdığımız bu ağıllı qazanlar mətbəxdə xanımların ən yaxın dostuna çevriləcək. Belə ki, lazım olan ərzaqları qazanın içərisinə yerləşdirib, arxayın gedə bilərsiniz. Bu qazanlar sizin ürəyiniz istəyən yeməyi çox dadlı, ləzzətli hazırlaya bilir. Hətta plov belə dəmləyə bilir. Bütün işini bitirdikdən sonra isə qazan özü sömür. Bu ağıllı qazanlar üçün kampaniyamız başladı. Belə ki, 100 manatlıq qazanı 63 manata, 180 manatlıq qazanı cəmi 144 manata, bax bu gördüyünüz 240 manatlıq qazanı isə 188 manata əldə edə bilərsiniz. Əlavə olaraq bir sürprizimiz də var. 107 ekran LED televizoru 20% indirimlə əldə edə bilərsiniz. Üstəlik bütün bunları ayda cəmi 10-15 manat ödəməklə, kreditlə əldə edə bilərsiniz. Əzizlərim, bu inanılmaz kampaniyanı Elmlər Akademiyası metrostansiyasının yaxınlığında yerləşən Sanni mağazası təklif edir. Tələsin, belə fürsət ələ düşməz. Səhər çağımız davam edir. Əziz tamaşaçılarımız, indicə bizə qoşulan tamaşaçılarımız da salamlayıram. Sabahınız xeyirli, uğurlu açılsın deyirəm. Bugün çox gözəl sənətkarlarımız bu bayram günündə, bayram səhərində bizimlə bərabərdilər. Elçin müəllimin sözünə qüvvət olaraq doğrudan da, yəni harda deyirsənsə gəzirik, şükür Allah ki, gedirik. Soruşurlar bizdən təbii ki və biz də bildiririk.
Eurovision'ın da yani rolu çok büyük oldu. Çünkü deyəndə doğrudan da dediler, hə, Eurovision. Yani bilirlər ki, indi də inşallah ki bizim bu gözəl ilk Avropa oyunları vətənimizdədir və o da çox böyük sözün yaxşı mənasında səs salacaq dünyaya. Allaha şükür ki, hər zaman belə olsun, uğurlarımız hər zaman bol olsun. Bu daha qlobaldır. Siz və bu günlər nə qədər idman arenaları tikildi bizim Azərbaycan. Bu hamısı bizə qalacaq təbii ki. Və yeri gəlmişkən onu qeyd edelim ki, bu oyunlar bitəndən sonra inşallah gələcəkdə beynəlxalq oyunların çox burada keçiriləcək. İnşallah. Çünki artıq bizim ona imkanımız var, artıq ona bizim şəraitimiz var, artıq gəlib də gördülər. Bəli. Ondan sonra bizdən təbii ki, əl çəkməyəcəklər bunlar. Həm ölkəmizin qonaqpərvəri, insanlarımızın qonaqpərvəri, Bakımızın gözəlliyi, ölkəmizin gözəlliyi, turistik baxımından, mətbəximiz, insanlarımız, musiqimiz, mədəniyyətimiz, teatrlarımız, yəni hər sahəmizi göstərmək üçün bizə çox böyük imkanlar yaranıb, yəni. Həqiqətən bu günləri çox şanslıyıq biz. Sizin sözünüzə. Buyurun, Ənumər. Dünənləri Dövlət kanalında mən xəbərlər proqramında bir süjet getdi. Xarici bir jurnalist idi. Avropadan gəlmiş bir jurnalist idi. Dedi ki, mən bir neçə il bundan qabaq Bakıda olmuşdum. Bu 2 il ərzində 2 il bundan qabağa qədər olmamışdı. Deyir, mən 2 il bundan öncə olmuşdum. Deyir, mən artıq Bakını tanımıram. Aha. Yaxşı mənada ki, o qədər mənə qürur verici bir, o qədər sevindim içimdəki, doğrudan da. Görün, neçə-neçə jurnalistlər və neçə turistlər gəlirlər bizim mədəniyyətlə, idmanımızla, mədəniyyətimizlə, şəhərimizlə, tariximizlə tanış olurlar. Bu, əlbəttə, bizim üçün çox qürur verici bir. Hətta mənfur qonşularımızın idmançıları müsahibə verdilər, dünən mən izlədim. İtiraf edirlər. Ki, biz çox yüksək səviyyədə, biz çaşıb qalmışıq ki, belə bir gözəl iş plan hazırlanıb yəni. Doğrudan da gedirik dünyanı gəzirik. Təbii ki, gəzməlisən ki, görəsən və müqayisə edəsən. Gəzirik, görürük və qayıdırıq vətənimizə. Doğrudan da çox gözəldir. Hava limanımızdan tutmuş ta ki gəlib evimizə çatana qədər çox gözəldir. Rayonlarımız yəni çox gözəldir. Gedin, gəzin, dincəlin bu yayda. İnşallah ki, hər kəsə Allah Taala can sağlığı versin, uzun ömür versin. Leyli Məcnundan danışaq. Təbii ki, mən sizə hansı verilişlərdə mən özüm izləyirəm. Siz varsınızsa orada Leyli Məcnundan danışmamaq böyük bir günah olardı. Bilirsiniz, bu əsər Şərqin ilk operası, bu Dahi Üzeyir bəyimizin, Füzulinin ölməz əsəri əlbəttə ki, deməli artıq bir 107 ildir də bu səhnələrdə və bu gün də tamaşaçılarla çox gəldiyi tamaşadır. Bu gün çox sevilən tamaşadır. Səbəbi də budur ki, kökündə muğam dayanır. Və Üzeyir bəyin dahili odur ki, yəni muğamımızın bütün o 7 əsas muğamımızdan istifadə edərək möhtəşəm bir opera yaradıb ki, bu gün də sevilir və dünyanın arasında izlənilsə izlənsin və çox maraqla təbii ki, sevilir və qəbul olunur. Belə bu gün də bax yeri gəlmişkən hər dəfə bir önəmli qonaqlar olanda, tədbir olanda ilk növbədə Leyli Məcnun bizim milli tamaşamız Leyli Məcnun göz önünə gəlir. Yəni ayın 20-sində də biz ona çox ciddi hazırlaşırıq. İnşallah. Bu sadəcə mənim 130-cu tamaşam olacaq. Ay maşallah. Bilirsiniz, yəni bu bir say deyil. Bu hər dəfə mən hesab edirəm ki, Üzeyir bəyin ruhunun qarşısında bir imtahan verir. Bir hesabatdır. Çünki bu adi bir tamaşa deyil. Bu yenə deyirəm, bu çox dramatik, psixoloji, çox çətin bir. Bir var, məsələn, bir xanəndə kimi oturub bir hansısa dəstgahı oxuyursan üstə olur. Bir var ki, amma o 7 əsas muğam 7-sini istifadə eləyir. Burada hərəkət var. O obrazın dilindən o təbii ki, o muğamları oxursan. Təbii ki, o da çox biraz çətin psixoloji işdir. Təbii ki, biz çalışırıq ki, onun ötəsindən gələk və 20-sində mən tamaşaçıları da dəvət edirəm ki, opera teatrımızın səhnəsində saat 19:00-da və mənim tərəf müqabilim sevilən Leylimiz xalq artisti Nəzakət xanım Temirov olacaq və bütün kollektivlə biz opera teatrının yaradıcı kollektivi ilə biz buna ciddi hazırlaşırıq. İnşallah. Təbii ki, gəlsələr peşman olmayacaqlar. İnşallah və biz davam edirik Mənsum müəllimin gözəl nəğməsi ilə. Buyurun, zəhmət olmasa davam edirik. İnşallah ki, mən özüm də mütləq gedib bilet almalıyam. Çünki bizə ən azından bir 5 dənə bilet lazım olur da. Çünki evdə bizə bir nəfər getdisə, hamı o qədər sevirik ki, çünki o tamaşanı mütləqdir ki, hamımız getməliyik. Davam edirik gözəl musiqimizlə. Şanım ay qoşa şanım qızmar gündə yağ otur
koşalım, ay koşaçalım. Tamaşaçılarımız, çox dəyərli sənətkarlarımıza öz təşəkkürümü bildirirəm. Səhər çağında isə reklamlara ayrılırıq. Toz və allergenlər bizi əhatə edir. Evimizi hər gün yığışdırmaq istərdik. Gündəlik işimizin çoxluğundan bu asan deyil. Elə isə əmr edin, bunu sizin əvəzinizə iRobot 800 seriyası etsin. Bizim standart robotumuz daha da mükəmməl oldu. Yeni effektiv yığışdırma sisteminə malik olan Rumba 800 seriyasını təqdim edirik. Yığışdırmanın keyfiyyətini maksimum çoxaltmaq üçün güclü hava axını və sovurma sistemini tətbiq etdik. Rumba 800 5 dəfə daha güclüdür. Yun fırça, rezin fırça ilə əvəz olunmuşdur. Bu da daha çox tük və allergenləri toplamağa imkan yaradır. Rumba allergiyaya həssas olan və ev heyvanları saxlayanlar üçün əvəz olunmazdır. Siz evdə olmadıqda belə evinizi hər gün yığışdırır və təmizliyi təmin edir. Bir toxunuşla işə düşür, işini bitirdikdən sonra bazaya dönür.
Bir daha salamlayıram bizə yenicə qoşulan tamaşaçılarımızı. Sabahınız xeyirli, uğurlu açılsın inşallah. Bayram günlərini yaşayırıq. Biz öz anonslarımızı etdik. Hər kəs öz işindən danışdı. Hər kəs Avropa oyunlarına qoşulduğundan danışdı. Müğənnilərimiz çox gözəl mahnılar bəstələnib. Mən dinləyirəm. Hər birinə təşəkkürümü bildirirəm. Eşq olsun deyirəm sizlərə. Və bizim Respublikamızın xalq artisti Mənsun İbrahimovun, Elçin müəllimin, Elnur müəllimin, Respublikamızın əməkdar artistlərinin də birgə, yəni çalışdıqları bir layihələr var. Gəncləşən Muğam layihəsi. Bax, əziz tamaşaçılarımız Avropa oyunlarına həsr olunub bu il. İnşallah Mənsun müəllimin gözəl tələbələrinin iştirakı ilə təbii ki, burada bizim hamımızın əzizimiz, dostumuz, Respublikamızın əməkdar artisti Təyyar Bayramov başda olmaqla digər gözəl tələbələrin hər birinin çıxışı olacaq. Mənim özümün çıxışım olacaq. Gözəl xalq mahnımız olan sarı gəlinimizi inşallah ki ifa eləyəcəm. Çox həyəcan anlayan məndə çox gözəl məşqlər gedir. Mən istəyirəm ki, bizim məşq prosesimizdə də hər zaman yanımızda olan dəyərli ustadıma, dəyərli sənətkarlarımıza və həmçinin dəyərli dostum olan Təyyar Bayramova, yəni öz təşəkkürümü bildirim. Sizlər buradasınız, ona da efir vasitəsilə təşəkkürümü bildirirəm ki, bizim əziyyətimizə çəkirlər, bütün yəni tələbələrin əziyyətini çəkirlər. Sizə öz təşəkkürümü bildirirəm. Öz adımdan və bütün tələbələriniz adından. Çıxıb məşqə gedəcək təbii ki. İnşallah. Uşaqlar yığışıb bizi gözləyirlər. Çox ciddi bir işdir bu layihədir. Çox ciddi hazırlaşırıq və inanıram ki, 18-i bu oyunlara həsr olunmuş bir gəncləşən muğam layihəsi möhtəşəm Heydərliyev sarayında bu konsertimiz çox möhtəşəm olacaq. İnşallah Allahın köməkliyi ilə Mənsun müəllim sizdən növbəti ifa səsləyəcək. Buyurun, zəhmət olmasa və biz də sevə-sevə dinləyəcəyik inşallah. Thank you.
sən Allah, həmşirin sən bilən, səndəki gözəlik aldadır bizi, aldadır bizi. Nə gözəl sən Allah, həmşirin sən bilən, səndəki gözəlik aldadır bizi. Gözəl sən Allah, həmşirin sən bilər, səndəki gözəlik aldadır bizi, adalar qızı. Nə gözəl sən Allah, Allah, həmşirin sən bilər, nə gözəl sən Allah, həmşirin sən bilər, səndəki gözəlik aldadır bizi. Təşəkkürümüzü bildiririk. Çox sağ olun. Eşq olsun sizə. Bizim bir video çarxımız olmalıdır. Əgər imkan varsa, onu izləyək. İzləyək. Multivarka kimi tanıdığımız bu ağıllı qazanlar mətbəxdə xanımların ən yaxın dostuna çevriləcək. Belə ki, lazım olan ərzaqları qazanın içərisinə yerləşdirib arxayın gedə bilərsiniz. Bu qazanlar sizin ürəyiniz istəyən yeməyi çox dadlı, ləzzətli hazırlaya bilir. Hətta plov belə dəmləyə bilir. Bütün işini bitirdikdən sonra isə qazan özü sönür. Bu ağıllı qazanlar üçün kampaniyamız başladı. Belə ki, 100 manatlıq qazanı 63 manata, 180 manatlıq qazanı cəmi 144 manata, bax bu gördüyünüz 240 manatlıq qazanı isə 188 manata əldə edə bilərsiniz. Əlavə olaraq bir sürprizimiz də var. 107 ekran LED televizoru 20% indirimlə əldə edə bilərsiniz. Üstəlik bütün bunları ayda cəmi 10-15 manat ödəməklə, kreditlə əldə edə bilərsiniz əzizlərim. Bu inanılmaz kampaniyanı Elmlər Akademiyası metro stansiyasının yaxınlığında yerləşən Sanni mağazası təklif edir. Tələsin, belə fürsət ələ düşməz. Bəli, səhər çağımız davam edir. Çox gözəl bir abu havada, çox gözəl bir gündə. Bayaq, Elçin müəllim, siz gözəl bir musiqi ifa elədiniz. Elə bilməyin ki, mən unutdum. Rasim Məmmədov, bizim əziz dostumuz. Yox, kimin aranjmanı idi o? Bu, deməli, bizim Mahir Qarman ifaçımız var. Həmçinin yaxşı sintezator ifaçısı. İlkin Valihoğlu. Hə, hə, hə. İlkinin yəni şeydir. Bəli, çox gözəl. O da bizim dostumuzdur. O özü bəstələyib mahnını. Adını da Elçindən bir yerdə məsləhətləşdik, qoyduq. Odlar yurdu. Aha, yəni, çox gözəl. Günümüzə də, yəni mövzumuza da aiddir verişimiz. Bəli, bəli, bəli. Sizə bir mahnı da var idi. O da Rasim Məmmədovun məncə şeydir. Bəli, bir yaxınlarda elə bir rəng ifa eləmişdim. Humayun rəngi. Bəli, onu elə bizim ümumiyyətlə əsas ən çox işləyimizi Rasim Məmmədovla yapmışdı. Gəlmişəm Səlahəm, istəyirəm özümə borc biləyəm. Həm Elçin adına öz adımdan da, yəni mahnıda əziyyəti keçənləri bütün dostlarımıza minnətdarlığımızı bildiririk ki, Nağara ifaçımız Kamran Kərimov da mahnıda öz əziyyətini çəkib. Sağ olsun, salamlayırıq Kamran. Təbii ki, bütün musiqiçilərimizə eşq olsun. Siz sağ olun, sizə təşəkkürümü bildirirəm gəldiyinizə görə. Məsum əmim, çox sağ olun, var olun. Biz buyurun. Təşəkkür edirik, sağ olun. Gözəl bir verilişinə dəvət elədiyinə görə. Və təbii ki, bütün idmançılarımıza uğur arzu edirəm. Arzu edirəm ki, o qızıl medalların çoxu Azərbaycanda qalsın. İnşallah. Elçin müəllim, təşəkkürümüzü bildiririk. Sağ olun, mən də bütün arzulara qoşuram. Uğur olsun Azərbaycana. Amin, Elnur müəllim, çox sağ olun. Bayramımız mübarək olsun, həqiqətən böyük bir bayramdır. Bəli.
xalqımıza uğurlar arzulayıram. İtmaslarımıza da bol-bol qələbələr. Amin. Tamaşaçılarımız, mən qonaqlarımıza öz təşəkkürümü bildirirəm. Sonda Rasim Məmmədovun gözəl bir bəstəsi gələcək. Azərbaycan səslənəcək və hər kəsə bol-bol uğurlar arzulayıram. Bayramımız mübarək olsun. Yaşayanım, er oğlum, mərd qızım, mənim Azərbaycanım. Sənə bir can borcu var, qoynunda yaşayanım.